Peşə hazırlıq istiqamətində biz düzdür 2020 və 2021-ci illərdə pandemiya səbəbiylə rəqəmlərimiz nisbətən aşağı olsa da bu ildən yenə də biz sürəti əldə etmişik və artıq 1500-dən artıq şəxsin keyfiyyətli şəkildə müasir yanaşmaya və müasir peşələr üzrə prosesə cəlb olunmasını biz həyata keçirmişik və ilin sonuna bizim gözləntimiz 4000 şəxsin keyfiyyətli peşə hazırlığı kurslarına cəlb edilməsidir. Növbəti il üzrə hədəfimiz 7000-in üzərindədir. Ümumilikdə hədəfimiz isə 10000-in üzərindədir. Bizim ictimai işlər portalımız Works.gov.az dediyimiz portal yaxın vaxtlarda tətbiq olunacaqdır və bu portal çərçivəsində biz haqqı ödənilən ictimai işləri daha fərqli şəkildə həyata keçirilməsini, tənzimlənməsini və inzibatçılığını həyata keçirdəcəyik.